Əlillik müddəti bitmiş vətəndaşların əlilliyi 6 ay keçdikdən sonra bərpa edilirsə, həmin vətəndaşların pensiyası əlilliyin yeni təyin olunduğu vaxtdan hesablanır. Xəzər Xəbər xəbər verir ki, bunu Dövlət Sosial Müdafiə Fondunun Pensiya Təminatı Departamentinin müdürü Eyvaz İsmailov deyib. O bildirib ki, bu halda əlilliyin dayandığı müddətin pensiyası vətəndaşa ödənilmir. Bu, 2021-ci ilin 24 iyulunda qanun edilmiş dəyişiklikdə öz əksini tapıb. Lakin əlillik müddətinin bitməsindən 6 ay keçməmiş yenidən əlillik təyin edilibsə, vətəndaşın pensiyası əlilliyin dayandırıldığı tarixdən bərpa olunur. Xatırladaq ki, əlilliyi olan şəxslərin hüquqları haqqında qanunun 3.3.1-ci maddəsinə əsasən, əlillik müddəti bitdikdən sonra 6 ay ərzində əlilliyin təkrar qiymətləndirməsi nəticəsində şəxsin əlilliyi yenidən müəyyən edildikdə, şəxs ötürülmüş müddət də daxil olmaqla əlilliyi olan şəxs hesab edilir. Başqa sözlə, 6 aydan çox müddət ötərsə, bu ötürülmüş müddət sayılmayacaq və işə götürən əsas məzuniyyətdən başqa işçiyə şirkət hesabına gündəlik icazə verməlidirmi? Verməlidirsə, bu nə qədər olmalı və necə tənzimləməlidir? Əmək məcəlləsində belə bir icazə formasına rast gəlinmir. Praktikada isə işə götürən işçiyə üzrlü səbəb kimi müəyyən vaxta qədər icazə verir. Bu icazə bir gün, iki gün, üç gün və yaxud bir neçə saatlik ola bilər. Belə hallar üçün məcəllədə məhdudiyyətə rast gəlinmir. İşçiyə işdə olmadığı müddətdə əmək haqqının hesablanılıb-hesablanılmaması işə götürənin qərarına asılıdır. Bu halı rəsmiləşdirmək üçün yaxşı olardı ki, işçi səbəbini göstərməklə ərizə ilə müraciət etsin, işə götürən əmr versin. Əmrdə səbəb əks göstərilməli və işçinin əmək haqqının saxlanılıb-saxlanılmaması qeyd olunmalıdır.